Ay qız, canlı qəstələmək nədir? Atın bir söz öldürəcək səni. Bu Afşindir. Keçən il Novruzda pələngin ağzını bir yumruğa öküzü öldürüb. Səni də xoşbəxt eləyəcək qızım. Yox ata, mən Sevibərə getmək istəyirəm. Harada tanışmısınız? Təbrizdə. Məhəbbət ürəyimizdə alov kimi alışdı. Sevdiyim qız dara düşür. Mən də onlardanca gəlmişəm Şaman. Heyləşdirmək lazım. Salam olsun gözəllərə. Hansınızsınız Aytəkin? Verin otağı bolcu. Ağzın içəridir. Hər birimizdən bir insanın ruhu öz bədəninə geri dönür. Tarix təkrarlanır. Şans olur. Bunlar kimdir? Ya delilər. Babəkinlər bir yerdə qoy. Şaman nədir bu? Günahlarımdır, qabağımıza çıxın. İgit, sən hiç sevməmsən mi? Ha, sevmişəm, mən də sevmişəm dəlicəsinə. Amma alınmadı. Arvadım xəbər tutdu. Hansından verimsən? Xəzalət çəkib, ətim dövmüsən. Bonjour! Al, gədə. Manat yoxdur. Yox, ikimizi get. Düzünü demə, neçə vaxt istəyirsən? 1 ildir. Gidişən yarpaqlarını bir-bir qopardırsan, tumanının içinə səliqəli düzürsən, tumanı geyinirsən əyninə, yorğunluğun dərmanıdır.